nələri burada işləyirsiniz? 3 ildə açılandan bura açılandan. Aha. Ən çox burada sifariş verilən hansı qutabdır, düzünü deyil? Ən çox ət. Ət qutabı. Dəvə qutabı necə? Dəvə qutabı. Mən bilirəm ki, burada əsl dəvə qutabıdır. Yəni, içində şəkər tozu, ətin içində şəkər tozu qatıb da cəmaatı aldatmırlar. Burada əsl dəvə qutabı var. Siz də istəyirsiniz ki, ağzınız dada gəlsin, gözəl-gözəl qutablar yiyəsiniz. Həm regnum qutabı harada heç vaxt heç anda rast gəlməyəsiniz. Həm ət qutabı, həm balqabaq qutabı, həm qarın qutabı, həm corat qutabı, həm dəvə qutabı, həm pendir qutabı və elaxı və s. Hələ lazım olsa, yeni bir dənə ixtira edəyərik. Hər səhər verilişin tamaşaçıları, siz də gəlin, yeyin, ağzınızda da gəlsin. Siz deyin, Space-ə salamlar. Space-ə salamlar. Hər səhərə salamlar. Hər səhərə salamlar. Sevimli Space-imizin sevimli tamaşaçıları, hər səhərin tamaşaçıları. Bugün mən Regnum Ailəvi İstirahət Mərkəzində oldum və bu dəyərli insanlarla tanış oldum. İndən sonra hər həftə siz bunları tez-tez görəcəksiniz. Əgər dadlı, ləzzətli qutablar yemək istəyirsiniz, hansı ki, heç harada sözün əsr mənasında əsl dəvə dadına rast gəlməyəcəksiniz, burada ki, rast gələcəksiniz. Və qazan yeməkləri, Avropa mətbəxini dadmaq istəyirsinizsə, Regnum Ailəvi İstirahət Mərkəzinə gəlin. Gəlin bu insanlara gözəl-gözəl, belə deyim, sevinc bəxş edin. Onlar da özlərinin gözəl qabiliyyətlərinlə sizi qarşılasınlar. Biz də nə mahnısı istəyirsiniz? Şən mahnılar istəyirik. Baş üstə, sizin şərəfinizə qəşək şən mahnılar hər səhər adına təqdim eləyəcəyik ki, bunlar da burada oynasınlar. Görüşərik.